Salam əziz izləyicilər. Bu gün sizlərə həm səhər yeməyi kimi, həm də qəlyanaltı kimi yeyə biləcəyimiz dadlı bir resept göstərəcəm. Z lazım olan ərzaqlar: 3 yumurta, 4 pomidor, 2 soğan və 2 kartof. Ərzaqlarımızı yaxşı-yaxşı yuyuram. yalca kartofları törkadan keçidirəm. Beş yağı əlavə edirəm. Kartoflar biraz yumşaldıqdan sonra soğanını əlavə edirəm. Bir qədər duz zövge göre daha sonra pomidorları əlavə edirəm üzerinə bir qədər qırmızı və qara istiot. Yeməyimiz bişənə qədər bir az e, kişniş doğrayıram. Üzərinə tökmək üçün. Ən sonda 3 dənə yumurtanı qarışdırıb üzərinə əlavə edəcəm. Əzizlərim, və sonda çox dadlı və gözəl alındı. Bəyəndinizsə, bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Hələlik